Tovuz döyüşlərində itkilərini gizlədən Ermənistandan narazılıq yaşanır. Buna səbəb öldürülən erməni hərbiçilərin ailələrinə yardımın edilməməsidir. Sosial şəbəkələrin erməni segmentində bu məsələ ətrafında iki qrup var. Bir qrup keçmiş müdafiə naziri Vigen Sarkisyanın dövründə yaradılan və orduya dəstək məqsədi ilə hər kəsdən toplanan 1000 dramın yığıldığı fondun ölən və yaralanan hərbiçilərə maliyyə yardım ayırmasını tələb edir. Hakimiyyətə yaxın digər qrup isə buna qarşı çıxır və bildirir ki, bizim mübarizəmiz var. Erməni fəal Marina Manuçaryan Facebook səhifəsində bu haqda yazır. Son döyüşlərdə öldürülən və yaralanan hərbiçilərin ailələrinə kompensasiyanın verilməsinə qarşı çıxırlar. Burada deyərlər ki, 29 ildir respublikamız var. Həmişə qaraçı olmuşsunuz və qaraçı olaraq qalacaqsınız. Manuçaryan daha sonra aprel müharibəsində Azərbaycanın əraziləri azad etməsini xatırladaraq Paşinyana yaxın qrupları tənqid edir. Buna inanmayacaqsınız. Amma 800 hektar itirildikdən sonra Jirayr Sefilyan tavuş xəttində irəli getmək istəyir. Erməni fəal yazır. Qeyd edək ki, erməni hərbi birləşmələrinin Tovuz istiqamətində təxribat hücumu, işğalçı ölkənin yüzlərlə hərbiçisinin və çoxsaylı texnikasının məhv edilməsi ilə nəticələndi.